Azərbaycanda son sutkada koronavirus əleyhinə 25406 vaksin vurulub. Bir gündə birinci mərhələ üzrə vaksinasiya olanların sayı 19332, ikinci mərhələ üzrə vaksinasiya olanların sayı isə 6074 nəfərdir. Hazırda peyvəndləmə prosesi sürətlə həyata keçirilən ölkələrdə sərt karantin qaydalarına yumşalmalar tətbiq edilir. Fransa, İtaliya, Belçika, Böyük Britaniya bu ölkələr sırasındadır. Yumşalmaların tətbiqi üçün vaksinasiyanın da sürətlə aparılması əsas şərtlərdəndir. Ölkəmizdə də hazırda peyvəndləmə könüllü şəkildə aparılır. Biz əvvəllər də demişdik, pandemiyanın bitməsi üçün əhalinin təqribən 3-2 hissəsinin immunitet qazanması lazımdır. Təqribən 70-75% əhali immunizasiya olunsa, onda deməli pandemiya təhlükəsi sovuşa bilər. İndi də belə deyək ki, hesab etsək ki, əhalinin təqribən ümumiyyətlə, bütün vaksinasiya olunanların sayı 1 milyon 700 mindən artıqdır. Bu təqribən 20-25% əhali deməkdir təqribən. Və hesab etsək ki, bir o qədər də insanlar xəstəliyi keçirib, sağalıb və immunitet qazanıb, onda hesab etmək olar ki, deməli, əhalinin yarısı və yaxud da yarısından artıq bir hissəsi artıq immunitet qazanıb. Biz nə üçün belə deyirik? Çünki əgər rəsmi rəqəmlərə baxsaq, xəstəlik keçirənlərin sayının bir qədər az olmasını görərik, amma həm də onu qəbul etmək lazımdır ki, rəsmi xəstəliyi həqiqətən keçirib sağalanların sayı rəsmi statistikadan yüksəkdir. Çünki rəsmi statistikaya düşməyən xəstələnib sağalmış insanlar da vardır və bu yəqin ki, böyük bir rəqəmdir. Və beləliklə, biz hesab edə bilərik ki, yaxın müddətdə bizim əhali qrupumuzdan immunitet qazanmışların sayı biz dediyimiz rəqəm qədər olacaq və yaxud da ona yaxınlaşacaqdır. Yəni, yaxın vaxtlarda pandemiyanın bitməsini gözləyə bilərik. Qeyd edək ki, ölkədə vurulan vaksinlərin ümumi sayı 1 milyon 986 min 969-dur.